Yusuf Şahin, İdmansın Mətbəxində. Velosipedmanla məşğulam. 5 ildir peşəkar Respublika Olimpiya Velosiped Məktəbinin üzvüyəm. Bir çox beynəlxalq yarışlarda ölkəmizi təmsil etmişəm. Avropa çempionatında, dünya çempionatında, digər Türkiyə yarışları, İtaliya, bir çox ölkə yarışlarında ölkəmizi təmsil etmişəm. Mən bugün sizə minmaz ustalata hazırlayacağım. Burada kartof, 2 ədəd yumurta, bir ədəd yer kökü, pendir, bir də mayonez. Əvvəlcə əcələrimizi taxırıq, başlayalım. İlk öncə mayonezimizi qaba vururuq ki, yapışmasın deyə salatımız. Ondan sonra kartofumuzu süpürgədən keçirdəcəyik. Sonra üstünə yumurtanın ağını sarısını kənara qoyacağıq. Onları düzdükdən sonra üstünə yer kökü qoyacağıq. Yəni üstünə süpürgədən keçirdəcəyik. Sonra sinəmizi əlimizin onu didib ora qoyacağıq. Sonra pendiri üstünə əlavə edəcəyik. Mayonez və toz bundan da bitəcək. Ondan sonra süt közü, kartofu süt közüne keçirdik. Bu yıl ona 14 yaşında geldim. Əslində idmana həvəssiz gelmiştim. Həvəsi mənə müəllimim yarattı. Yani sadəcə qardaşıma baxıb gəlmişdim bu idman növünə. Sağ olsun müəllimim bu idmanda həvəs yaratdı, dəstək oldu. Ondan sonra peşəkar zəsinə başladım məşqlərə davam etməyə. Milli komandaya düşdüm. Ondan sonra ilk öncə məqsədim Azərbaycan çempionu olmaq idi ki, beynəlxalq yarışlara ölkəmi təmsil etməyə çıxın. Elə də oldu, burada hər şey səbirlə 5 ildən sonra Azərbaycan çempionu oldum. Ondan sonra ölkəmizi ilk öncə Avropa çempionatında Çexiyada təmsil etdim. O biraz uğursuz alındı, çünki yol profili biraz səhv etmişdilər. Biz yəni tam bilmədiyimizə görə yolun profilini tam hazırlaşa bilmədik. Ondan sonra dünya çempionatında iştirak etmişəm. O da uğursuz alınmışdı. Yəni, tam hazırlaşa bilməmişdi. Bir çox, iki dəfə Avropa Dünya Çempionatında iştirak etmişəm. Son 2-3 il ərzində federasiya çox inkişaf etdi, yəni həqiqətən. İdmançı sayı düzdür. Azərbaycanda biraz idman az inkişaf etdiyinə görə idmançı sayı da azdır. Buna baxmayaraq biz Tokyo 2020-yə lisensiya qazandıq. Yəni bu böyük bir uğurdur. Ondan sonra yəni belə federasiya inkişafına baxanda yəni gələcək daha gözəl olacağını düşünür adam. Bizim indi məşqlər İslam oyunlarına görə hazırlaşırıq. Sentyabr ayında İslam oyunları var. İstəyirik ki, ölkəmizi layiqində təmsil edək. İnşallah ki, istədiyimizə çatarıq. Biz də məşqlər dayanmır, yəni plan üzrə işlər gedir.
İndi hal-hazırda ən çox inkişaf etmiş ölkə idmanda Belçika, Fransa, Almanya bunlar üstünlük təşkil edir. Çünki onlar da idman, rəsb idmanı ən çox inkişaf etmiş idman növüdür, yəni idman sırasına baxanlar. Bizdə yeni inkişaf edir, onlar da 1950-ci illərdə falan inkişaf edir. Yəni bu, ona görə də tək o üç ölkə yox, onlardan da digər ölkələr var, yəni sahib. Yəni Avropa ölkələrdən demək olar çoxu bu idmanda böyük nəticələr göstərir. Biz də inşallah çalışırıq ki, onlarla yarışlara çıxar, layiqində təmsil edir. Ən yadda qalan yarış oldu ki, biz Avropa çempionatı hazırlaşdı, Hollandiyada yarışımız oldu. Avropa çempionatı hər şey yaxşı gedirdi, 12 dairə idi. Son 2 dairə qalmış təkərin partlar deyə yarışı yarınca dayandırmalı oldum. Yəni, heyf istəmədim, çünki bu idmançı üçün normal bir şeydir. Yəni, çox şeylər, yəni belə bir şeylər idmançının başına çox gəlir. Ona görə də ki, düşmədim, ruhdan düşmədim, yəni davam edirəm yenə. İnşallah məqsədimi çatacağım. Cavan saxlayır, yəni velosipedində üstünlüyü bunlardan da, yəni cavan saxlayır. Ondan sonra velosipedimizə elə bir şey yoxdur ki, digər idman növlərindən seçəsinin, yəni ayrı bir xüsusiyyət olduğunu yoxdur. Yəni hər bir idmandakı olduğu kimi həm bədəni cümrə saxlayır, həm yəni cavan görsənir, insan sağlam görsənir. Həm bəyəndiyim ölkələr Dünya çempionatına gedmişdi biz Avstriya, Innsbruck şəhərindən. Yəni, ən bəyəndiyim şəhər demək olar, o idi, təbiəti, yolu, hər bir yeri, yəni həqiqətən yeməkləri də dadlı idi. İran'a aparmışdılar, 15 yıldır İran'da qaldı. Ancaq biz düyü yedikcə, zaftar gəlirik, yemək yeməyə düyü verirlər. Günorta gəlirik, düyü, axşam düyü. Orada biraz çox sıxıldır ki, yəni biz idmançı fərqli-fərqli yeməklər, makaron falan bunlar yeməkdir. Onlarda yox, əksinə, səhər zaftar gəlirik. Sonra biz direktorumuzdan getmişdik, dedik ki, biz sup olsun da bir makaron yeməkdən ücrə alınmır. Sup dedilər, sup gətirdilər, içində yəni makaron, düyü var idi. Ondan sonra onu yedik, çünki məcbur idi, məşqdən yatmışdik. Ondan sonra müəllimizə demişdi ki, siz yaxşı çıxış edirsiniz, yəni sizi restorana aparacağım, yəni yeməyi dəyişəcəm bir dəfə. Biz də yaxşı çıxış etdik, aradasa 12 komandada 140 idmançı var idi. Onların içində ikinci yer tutduq biz. Bu komanda üçün, yəni, resmi idman önündə böyük bir nəticədir ikinci. Biz apardılar restorana, kebab dedilər orada. Biz gözlədik, 5-10 dəqiq gözlədik ki, kebab hazır olsun. Gətirdilər ki, yenə düyü. Direktor əsəbləşdi, aksiyantına qışqırdı üstlərində ki, bəs bu nədir? Yəni, nə qədər düyü yemiyorlar? Dedilər, kebab düyünün altındadır, orada nədir? Özü, orada belə bir şey var ki, biləz deyirsən ki, düyü ver, çox böyük porsiya gətirdilər. Halbuki deyirsən ki, yəni o qədər yemiyorsan, çox az istəyəndir. Yox, yenə də onlar çox gətirdilər, gündən olduq. Velosiped manövründə Fransalı Alofilip, Julian Alofilip var. Yəni, mən motivasiyanı o adamdan alıram. O adam, yəni, sözünə başa salınası bir idmançı deyil, həqiqətən.
Çünki o ona o qədər güclüdür ki, komandası da ona kömək etməyə gücü çatmır. Yəni həqiqətən yəni belə bir şey o insan tək başına da böyük komandalarla mübarizəni davam etdirir. Yarışı qələbə ilə başa çatdırır. Yəni həqiqətən mən yəni o idmançı ruhdan olur idmançı ki, məsələn, hər bir idmançı ruhdan düşür. Mən ruhdan düşəndən sonra hər zaman baxıram alıb filmə, amma ruhdan düşəndən sonra yenə də mən alıb filmə baxıram ki, o mənim motivasiya, daha çox motivasiya verir ya idmanda davam etməyimi, nailiyyətlərimə, arzularıma çatmama o idmançı kömək edir. Bizdə Elçin Əsədov, Samir Cəbrailov, Musa Mikayəzadə kimi idmançılar var. Yəni onlar digər idmançılardan da geri qalmırlar. Böyük yarışlarda böyük uğurlar çıxış ediblər. Elçin Əsədov keçən illəri İspaniya komandasına transfer olunmuşdu. Yəni hər zaman o transferlərdə olur. Yəni komandalar çağırılır ki, çünki həqiqətən də güclü idmançıdır. İdmanımı öz ölkəmdə davam etdirmək istəyirəm. Yəni fikrim yoxdur başqa ölkədə. Düzdür, transfer gəlsə təbii ki, gedərəm çünki karyeramı böyütmək üçün yəni bu yaxşı bir şey təklifdir ki, yəni hansı bir transfer gəlsin mən ora gedim, amma ki transfer gəlməsə də özüm belə gedib hansı bir komandaya qoşulub məşq etməyi fikrim də yoxdur. Çünki istəyirəm ki, öz ölkəmdə özüm məşq edim, öz ölkəmdə layiqincə təmsil edim. Daha çox badmincan yeməyi xoşlayıram. Amma yəni o da çox olmaz idmançıya badmincan. Səbəbin bilmirəm amma ki bizə müəllim qoymur badmincan yeməyə. İlk öncə məşqə götürsə biz məşqə çıxmamışdan öncə qərkuləsimi yeyirik. Yəni südlə qərkuləs qarışdırıb içinə banan qoyuruq ki daha enerjili olsun, daha kalorili yemək olsun. Həm də bu yemək tutumlu olur. İdmançı 2 saat, 3 saat ərzində ad saxlanmır. Yəni, idarə edir idmançı. Yəni, əsas yeməklərdən biridir. Amma yarışdan qabaq yeyiləcək yemək bizim üçün ən əsas makarondur. Onun içində zülallar, karbonhidratlar var deyə çox önəmli yeməkdir. Həm də məsələn, 1 saat qabaqdan yemək yeyir ki, o proses içində yəni karbonhidrat, zülallar parçalansın, yəni enerji versin bizə. Yarış əsasın içində isə bizim öz yeməklərimiz, xüsusi yeməklərimiz olur ki, onlarla qidalanır yarışın içində. Bizə yarışlar 5 saat, 6 saat, 7-8 saat həkimi gəlir çıxır. Gelinlə, bar, yəni belə biz yarışı başa çatdırırıq. Bizə Tokyo 2020 hazırlaşında idmançı az olduğuna görə böyük yaşda həqiqətən çox çətin oldu. Çünki bir idmançının yıxılmağı, zədə almağı yarışı dayandıra bilərdi. Buna baxmayaraq, yəni də biz elə olurdu ki, biz yarışı gəlirdik 3 gün, məsələn 4 günlük mərhələ var idi ki, Türkiyədə yarış sürüldü. Türkiyə yarışı bitəndən sonra biz gəlirdik, yarışdan gəlirdik, tez yemək yeyirdik, içmək beşlərimizi götürüb uçurduq yəni başqa bir ölkəyə ki, yarışa çatırıq. Gecə çatırdı saat 1-də yemək yeyirdik, yəni yatırdı səhər saat 6-7-də dururduq, onun o yarışları başladı. Yəni, burada daha çox digər idmançıların yəni, əziyyəti var, onların da haqqına girməyim, yəni həqiqətən digər idmançılar görünməsələr də əsas idmançılar onlardır. Yəni onların əsasında biz onlara görə biz o tökümü 21 lisensiya aldıq. İndi isə demək olar öncə saatin yarısını hazırlamışıq. Keçirib indi öz ülkəsini keçirdik. We'll be right back.
əslində mən məktəbə oxumağı xoşlamırdım. Yəni həmişə idmanı qaçırdım. Mən gətirdilər məktəbə ki, evdə həmişə söz-söhbət olurdu buna görə ki, biz məktəbə oxuyuruq falan. Mən həmişə ya kompüter oynayırdım, evdə daha çox dün günü yəni oyunla gəldim. İki il güləşlə məşğul oldum. Sonra iki ildə heç bir ikinci, üçüncü yerim olmadı. Hamısı birinci yer oldu deyə. Psixoloji orada ancaq hər bir yarışa birinciyə fikirləşirdim. Çünki ikinci, üçüncü yer olsaydı bu həqiqətən mən idmanı uzaqlaşdırma gətirib çıxardardı. İki il məşğul olundan sonra məndə problemlər yarandı. Allergiya oldu. Yəni həkim də məsləhət verdi ki, mən idmanı dayandırdım. Bir il idmanı dayandırdımdan sonra təkrar qayıtdım idmana. İdmana qayıtandan sonra bir həftədən sonra yarışa çıxdım. Orada ikinci yer oldum deyə ağladım. Ondan sonra dedim, getmədim, idmana çıxdım. Yəni ancaq 8 yaşından idmana yönəlmişəm. Ailəm istəməsə də belə mən bu nümayət canında var idi ki, ancaq idmanla məşğul olum. Şüşə yollarına baxıram, əsl ideal bir yollardır ki, idmançı üçün ki, biz o yollara görə biz Avropaya üz tuturuq ki, ya da o yollarla məşğullar. İndi burdan əsgərlərimizə, təşəkkürlərimizi bildirirəm. Cənab Ali Baş Komandaya öz təşəkkürlərimizi bildirirəm ki, bu torpağa işğaldan azad etdi, yaraları Allahdan şəfa, şəhid olanları da Allah rəhmət eləsin. Ondan sonra yəni o yollarda yəni həqiqətən də çox ideal bir məkandır. Şuşa, Xankəndi, Xocadan məqsədimiz var ki, orada oturaq, yəni zibor kimi. Yəni biz də Avropa yox, artıq Avropa bura gələcək. Məşq olmalı, məşq etməyə. İnşallah yaxşı olasa. İdmanızı hər zaman oteldə, restoranlarda yemək yemir, yəni otellərdə qalmır. Elə olur ki, idmançı var, özləri yemək pişirib, özləri qidallanmaq olurlar. Bizdə məsələn, bu hallar çox olub deyə, məsələn, mən bu yeməyi hamısını orada öyrənmişəm, zuborlarda qala-qala. Bundan başqa, idmançıya lazım olan yeməklər əsas öncə makaron pişirməyə düzdür. Asan gələ bilər, yəni idmançı üçün ən əsas yeməkdir ki, biz onu bilməliyik, onu da pişirdiyimiz üçün əsas yeməkdir. Ondan sonra gövrəz pişirir, məsələn, səhərlər zuborlarda pişirməkdən öyrənmişəm, onu da pişirməyə lazımdır. Gövrəz pişiririk, ondan sonra soyutma ət pişiririk. Çünki bu idmançı üçün ən əsas yeməklərdəndir. Bir sayılır. Biz təbii ki, hamısını evdəkiləri pişirdiyi yemək daha dadlı olar. Amma biz idmançılar bir çox oyun, yəni mən içində olmaq şərtində evdə az olduğumuza görə biz isə ən dadlı kimi pişirə bilmirik. Aşqazlarıdır. 2019-cu ildə oktyabr ayında bizə yarış olur, İran yarışı. Orada sürmüşdüm, ən uzun 208 km idi. Ardısa 5 saatlıq deyiliyə bitirdik bunu. Urmiya gölünün üstündən keçmişdik. Bilmirəm, hara getdiyimi bilmirdim, amma bilmirəm, 208 km getmişdik. Ağır bir yarış idi, çətin bir yarış idi. Yəni 208 km, 5 saatlıq deyiliyə fikirləşin, nə qədər tez. Mən də istəyərəm ki, öz ölkəmdə də adamlar velosipedlə məşğul olsun, yəni idmanla yox, sadəcə velosiped sürsələr daha yaxşı olardı. Həm də bu idmana inkişafı gətirib çıxardardı. Ondan sonra digər, məsələn, çox ölkələrdə olurdu da, həqiqətən insanlar evlərindən maqazinə belə gedəndə tək, məsələn, bir çörük alanı gedəndə velosipedlə gedirlər. Yəni ancaq maksimum dərəcədə velosipeddən istifadə edirlər ki, həqiqətən də bu bu, sağlamlıqdır. Təklifim odur ki, ən əsas bizdə velosiped yolları inkişaf olunsun.
bir kismi hazır oldu bir parkda. İstəyərdim ki, o şəhər içində hər bir yerdə olsun, tək o bir parkda yox. İnşallah gələcək zamanlarda ümid edirik ki, elə də olacaq. Yəni, inanırıq, çünki bu idman həqiqətən də çox sürətli inkişaf edir əvvəlkinə baxanda. Yəni, bu idmanda itirəcəyin heç bir şey yoxdur. Yəni, bu idmanda gəzirsən, dünya görüşün artır, dayanmadan bir yerdə olmur məsələn. Məsələn, bir ay burada yoxsa, bir ay başqa yerdə olur, bir ay başqa yerdə. Yəni, həm məşq edirik, həm gəzirik, həm də ki, düzdür, bizim yəni, komandan gəzməyə vaxtı olmur, amma ki, ən azından məşqlərdə, yollarda getdiyimizə görə harada olduğumuzu, necə məkan olduğunu görmək olur. Yəni, təklifim də oldu ki, valideynlərə yaxşı olardı ki, öz uşaqlarını bu idman növünə qoysunlar. Yəni, bu idman növünə məşğul olsunlar. Artıq demək olar, savadımız hazırdır. İndi sonunda işlər qaldı. Manezin, dozun spirtini vurandan sonra artıq yemək olur. Bir çox alanlar deyir ki, yəni mayonez, ketçub yemək idmançıya ziyandır. Məsələn, şikolat yemək deyilə idmançıya ziyandır. Mərsimdə yəni idmançı da şikolat da yiyir, mayonezin də yiyir. Yəni, bu heç bir ziyan yoxdur. Amma ki, miqdarından asılıdır, yəni hər gün yox. Amma ki, baxır yarışların nə qədər qaldığına, yarışlardan asılıdır. Məsələn, 2 gün qalıbsa, heç bir idmançı şikolat, mayonez insanı yeməz. Moza salatı